Salam, Azərbaycanın özəl şirkəti olan Improtext Industres şirkəti xüsusi təyinatlı zirehli personal daşıyıcılarının istehsalı layihəsinə başlayıb. Improtext Industres şirkətində ilk mərhələdə ITX C450 layihəsi əsasında 100 ədəd zirehli personal daşıyıcının istehsalı planlaşdırılır. Hazırlanacaq ITX C450 zirehli personal daşıyıcı 450 at gücündə Cummins ISL 450 dizel mühərriki ilə təchiz olunacaq ki, bu da maşının 35 dərəcə bucaq altında yoxuşlara qalxmasına imkan verəcək. 4x4 təkər formullu maşın Allison 3200 transmissiyasına, elektron idarəetmə panelinə Silah sistemlərinin elektron idarə edilməsi funksiyasına sahib olacaq. Maşının mina partlayışlarına qarşı qorunması NATO standartının 4-cü səviyyəsinə qədər artırıla bilər. Maşının silah və ekipaçla birlikdə tam kütləsi 19500 kq olacaq. Maşının maksimum sürəti saatda 108 kilometr təşkil edəcək.